Salam uşaqlar, kömək edin. Mən təcili xəbər çatdırmalıyam. Telefonum yox, internetim yox, heç nəm yox. Mən bəs necə xəbər çatdırıram? Bugün yeni dərsimiz qədim informasiyadır. İnformasiya odur ki, məlumat xəbər deməkdir. Biz informatika dərsində keçmişik. Görürsünüz, hamınız deyirsiniz ki, qədimdə də belə quşla çatdırırdılar, məşriqlə çatdırırdılar. Mən indi sizə xəbərləşmə nağılını, şeirini oxuyacağım. Bilirsiniz mi qədim insanlar necə xəbər çatdırarmış? Dağda olsa, bağda olsa, ya səfərdə yolda olsa, nağara vura-vura, ocaqlar qura-qura, göyəncilər uçularaq hay salarmış yerə göyə, çağırarmış o köməyə. Atılılar, ay atılılar, atılıları qanatdılar, elimizə gedərsiz, olanları deyərsiz. Biz söz boğçasını oxuyacaq. Ünsiyyət bilirsiniz nə? Təzə söz boğçasını oxuyacaq. Ünsiyyət nə deməkdir, əldə qalır? Diyalog üç nəfərin arasında danışanda ona ünsiyyət. Aha. İnformasiya nədir var? Xəbər bir də məlumat. Bu söz boğçasındakı bir cümlədir. Mücadele. Biz qardaşıma ünsiyyət qurdum. Mən atama informasiya verdim. Atam qardaşıma hay saldı. Anarı keçdiyi bu maraqlı dərsə görə alqışlayırıq. Anara təşəkkür edirik. Çox sağ olsun. Çox. Özlərini də alqışlasınlar. Özünüzü də alqışlayın. Dərsi bəyəndim.